Batmaz gəmi hesab edilən Titanik, pəncərədən arxa tərəfə qədər uzunluğu 269 metr, eni 28 metr, 53 metr hündürlüyündə və daxili həcmi 46 ton ağırlığında dövrünün ən böyük və dəbdəbəli kruiz layneri idi. Mürəkkəb elektrik idarə etmə paneli, 4 lift və Morze əlifbasını ötürə bilən qabaqsız simsiz rabitə sistemi daxil olmaqla ən müasir texnologiya ilə təchiz olunmuşdur. Titanik ilk səfərini İngiltərənin Southampton limanından ABŞ-ın Nyu-York şəhərinə doğru gerçəkləşdirməli idi. Səfərin 1912-ci il 10 aprel tarixində başlaması nəzərdə tutulmuş və elə həmin tarixdə də səfər başlamışdır. Gəmi Southampton limanından günorta saatlarında yola düşdü. Titanik gəmi ilə birlikdə enən kapitan Edward Smith'in komandanlığı altında idi. Okean gəmisi dünyanın ən varlı insanlarından bəzilərini, eləcə də Birləşmiş Ştatlarda yeni həyat axtaran Böyük Britaniya, İrlandiya, Skandinaviya və Avropanın başqa yerlərindən yüzlərlə mühaciri daşıyırdı. Birinci dərəcəli yaşayış yeri, idman zalı, hovuzu, kitabxanaları, yüksək səviyyəli restoranları və dəbdəbəli kabinləri ilə rahatlıq və lüksun zirvəsi olmaq üçün nəzərdə tutulmuşdu. Sərnişinlərə makroniqramlar göndərmək və gəminin operativ istifadəsi üçün yüksək, güclü radioteleqraf ötürücüsü mövcud idi. Titanik su keçirməyən bölmələr və uzaqdan işə salınan su keçirməyən qapılar kimi qabaqcıl təhlükəsizlik xüsusiyyətlərinə malik idi. Nyu-York istiqamətində hərəkət etməzdən əvvəl gəminin La-Manş boğazı vasitəsilə Fransanın Kerburg limanında lövbər salması və buradan yeni sərnişinlər alması nəzərdə tutulmuşdur. Kerburgdan sonra Böyük Britaniyanın Quinton liman şəhərində lövbər salmış və buradan əsasən kübar cəmiyyətdən olan sərnişinlər gəmiyə minmişdilər. Titanik hərəkətə başlayandan bir neçə saat sonra hərəkətdə olduğu Cənub yolunun üzərində böyük buz parçalarının olması barədə xəbərdarlıq almağa başladı. Həmin xəbərdarlıq məlumatları əvvəlcə gəmilərin idarə edilməsi mərkəzinə göndərilirdi. Buz parçaları barədə olan xəbərdarlıqlar gün ərzində gəlməyə davam edirdi. Ancaq belə xəbərdarlıqların alınması ilin bu fəslində tam normal idi və bir növ formal xarakter daşıyırdı. Xəbərdarlıqların alınmasına baxmayaraq, kapitan hərəkət istiqamətini dəyişməyə heç bir ehtiyac görmürdü. Titanik gəmisində müşahidəçi qruplar fəaliyyət göstərirdi. Müşahidəçilərin işi gəminin göyərtəsində yerləşən hündür qüllədən qarşı tərəfi müşahidə etməkdən ibarət idi. Hadisə baş verdiyi gecədən əvvəl istənilən təhlükə rahat şəkildə müşahidə edilə bilirdi. Ancaq həmin gün bir çox səbəblər görmə məsafəsini kəskin şəkildə azaltmışdı. Ayın görünməməsi, küləyin əsməməsi və havanın dumanlı olması aysbergin görünməməsinə səbəb olan əsas amillərdən hesab olunurdu. Gəminin batmasından sonra təşkil olunmuş məhkəmədə şəxsi heyətin üzvlərindən biri bu barədə belə demişdi: "Həmin gecə sanki hər şey bizim əleyhimizə idi." ...1912-ci ilin 15 aprel tarixində yerli vaxtla saat 00:39-da RMS Titanic Kanadanın Newfoundland və Labrador əyalətinin Grand Banks adlanan cənub sahilləri istiqamətində hərəkət edirdi. Müşahidəçi Friedrich Flett gəminin qarşısında aydın şəkildə müşahidə olunmayan aysbergi gördü. Flett gəminin zəngini 3 dəfə çaldı və kapitan kabininə telefon edərək çox təlaşlı şəkildə qarşıda aysberg gördüyünü bildirdi. Müşahidəçi Flettin aysbergin qarşısında dayanması haqqında kapitan kabininə xəbər verdikdən sonra toqquşmaya 37 saniyə qaldığı ehtimal olunur. Titanik gəmi vaxtı ilə saat 23:40-da aysbergə dəydi.
Toqquşma gövdə lövhələrinin sancaq tərəfi boyunca içəriyə əyilməsinə səbəb oldu və onun 16 su keçirməyən bölməsindən 5-i dənizə açıldı. O, 4 bölməyə qədər daşqından sağ çıxmaq üçün nəzərdə tutulmuşdu. Qazanxanada yerləşən su nasosları zirzəmilərə sürətlə daxil olan yüksək təzyiqli suyu geri vura bilmirdi. Qazanxana dairəsinin su ilə dolması nasosların işini mümkünsüz edirdi. Qısa müddətdə digər zirzəmilərə də su dolmağa başladı. Zirzəmilər arasında olan qapıların bağlanmasına baxmayaraq suyun qarşısını almaq mümkün olmurdu. Kapitan Edward Smith toqquşma anında kapitan kabinində olmamışdı. Toqquşma anından bir neçə dəqiqə sonra kabinə daxil olan Smith gəmidə bütün hərəkətin dayanmasını əmr etdi. Toqquşmadan bir neçə dəqiqə sonra bütün zirzəmilər su ilə dolmuşdu. Titanik yaxın 2 saat ərzində batacaqdı. Gecə yarısından əvvəl 3-cü sinif sərnişinlərin kabinləri su ilə dolmağa başladı. Bəzi sərnişinlər və ekipaj üzvləri xilasedici qayıqlarda təxliyə edilməyə başlandı. Qayıqların bir çoxu yalnız qismən dolu halda suya salınırdı. Titanik sərnişinləri və şəxsi heyəti ilə birlikdə 2224 nəfər olmasına baxmayaraq 1178 nəfərə hesablanmış 20 qayığı vardı. Nömrələnmiş 16 qayıq A və B göyərtəsində yerləşirdi. Bunların daşınması mümkün deyildi və yalnız qaldırıcı kran vasitəsilə suya salınırdı. Digər 4 qayıq isə şəxsi heyətin qaldığı bölmənin damında yerləşirdi. Əgər qayıqlardan tam və düzgün şəkildə istifadə olunsaydı, gəmidə olan sərnişinlərin yarısını xilas etmək mümkün idi. Gəmidə utanc verici insan ayrı-seçkiliyi isə ürək ağrıdan mənzərə idi. Yüksək və orta sinifdən olan sərnişinlərin qayıqlara minməsi daha tez və rahat idi. Aşağı sinifdən olanlar üçün isə şans digərlərinə nisbətən çox az olmuşdur. Gəminin alt hissələrini su basdığından aşağı təbəqədən olan sərnişinlərin qayıqlara tərəf hərəkət etməsi daha da çətinləşmişdi. Digər tərəfdən aşağı təbəqənin kabinalarının əsas giriş qapıları bağlanmışdı. Göyərtədə sıxlığın yaranmaması üçün qazanxanada işləyən şəxsi heyətin və aşağı təbəqəyə məxsus kabinlərin qapısı bilərəkdən bağlanmışdır və onlar ölümə tərk edilmişdir. Xilas etmə prosesində qadınların və uşaqların öncədən xilas edilməsinə diqqət edilsə də, aşağı təbəqədən olan qadın və uşaqların yarısından çoxu həlak olmuşdu. Birinci təbəqədən bir uşaq 4 qadın, ikinci təbəqədən 13 qadın, üçüncü təbəqədən isə 53 uşaq və 89 qadın həlak olmuşdu. Xilas edici qayıqların yüklənməsi üçün əvvəlcədən qadınlar və uşaqlar protokoluna görə qeyri-mütənasib sayda kişi gəmidə qaldı. Titanik batmazdan əvvəl sol tərəfinin şaxa qalxaraq 2 yerə parçalanması barədə olan fikirlər sübut olunmuşdur. Gəminin 2 yerə parçalanmasının səbəbi sağ tərəfə yüksək həcmli suyun toplanması və gəmini birləşdirən dayaqların möhkəm olmaması idi. Titanikdə çıxılmaz vəziyyət gecə saat 1:15-də yarandı. Həmin anda gəminin qazanxana, zirzəmi və aşağı mərtəbələri su altında qalmışdı. Suyun böyük sürətlə gəmiyə daxil olması onun çəkisini artırdı və gəminin batmasını sürətləndirdi. Titanik artıq SOS siqnalı göndərdi. Saat 2:20-də gəmi parçalandı və suya batmağa başladı. Hələ də 1000-dən çox insan var idi. Titanik batdıqdan cəmi 2 saat sonra SOS siqnalını alan RMS Karpatiya layneri hadisə yerinə gəldi və təxminən 710 nəfər sağ qalanı göyərtəsinə götürdü. Titanikdə olan 2224 nəfərdən 1500-dən çoxu həlak olmuşdur. İnsanların çoxu -2 dərəcə suda hipotermiya səbəbindən həlak olmuşdular. Suya düşmüş sərnişinlərin suda yaşamaq müddətləri cəmi 15 dəqiqə olmuşdur.
Titanik gəmisinin qalıqları 1985-ci ildə Amerika Birləşmiş Ştatları hərbi dəniz qüvvələrinin sponsorluğu ilə Fransız-Amerikan ekspedisiyası tərəfindən aşkar edilmişdir. Gəminin qalıqları okeanın dibində çürüməyə tərk edilmiş formada qalır. Minlərlə artefakt bərpa edilərək dünyanın müxtəlif ölkələrinin muzeylərində nümayiş etdirilib. Titanik kitablar, xalq mahnıları, filmlər, eksponatlar və xatirə abidələri də daxil olmaqla çoxsaylı məşhur mədəniyyət əsərlərində təsvir olunan tarixin ən məşhur gəmilərindən birinə çevrildi. Titanik dünyanın ikinci ən böyük okean layneri qəzasıdır. Yalnız Britannik gəmisi onu geridə qoyur. Lakin o, layner kimi xidmətdə olarkən batan ən böyüyüdür. Çünki Britannik batdığı zaman xəstəxana gəmisi kimi istifadə olunurdu. Beləcə, Titanik gəmisi zaman-zaman xatirələrə çevrildi. Titanikin qalıqları hələ də okeanda çürüməyə tərk edilmiş formada qalmaqdadır.